Prezident İlham Əliyevin İtaliyanın La Repubblica qəzetinə müsahibəsində diqqət çəkən məqamlardan biri məhz İtaliya-Azərbaycan əlaqələrindən danışarkən ilk növbədə enerji layihələrinə diqqət çəkməsidir. Ələxsus indiki halda İtaliyanın Avropa İttifaqının vacib dövlətlərindən biri olması, gələcəkdə Xəzərdən və Xəzər vasitəsilə enerji resurslarının Avropa İttifaqına nəqli məsələlərində Romanın dəstəkləyici qüvvə kimi çıxış etməsi imkanını genişləndirir. Ümumiyyətlə Avropaya qaz ixrac həcmlərini cari ilin 9 ayında götürsək, bu təqribən 5,5 milyard kub metr artıq civarındadır və bunun 85% həcmi məhz İtaliya bazarına ixrac edilir. Bu baxımdan da İtaliyanın Azərbaycanla enerji sahəsində tərəfdaşlığına rəsmi Bakı önəm verir. Bir məsələni qeyd etmək lazımdır ki, məhz Cənub Qaz Dəhlizinin sonuncu segmenti olan Trans-Adriatik boru kəməri onun əsas bazarı məhz İtaliyada yekunlaşır və genişləndirilmə mərhələsinə qədəm qoyduqdan sonra da güman edilir ki, Azərbaycanın qaz həcmlərinin əsas hissəsi məhz İtaliyadakı istehlakçıların üzərinə düşəcək. Cənub qaz dəhlizinin sonuncu segmenti olan Trans-Adriatik boru kəməri bu ölkənin mavi yanacağı tələbatının təxminən 12%-nə təmin edəcək. Perspektivdə isə mövcud yataqlardan daha çox qaz hasil edilməsi planlaşdırılır ki, bunun üçün də xarici investorlarla bərabər yenilənən enerji mənbələrinə sərmayə qoyuluşu nəzərdə tutulur. Bu baxımdan da Azərbaycanla İtaliya arasında enerji sahəsində gələcəyə tuşlanmış əlaqələr, digər Azərbaycanın qaz yataqlarının işlənməsi, onların bazara çıxarılması və istehlakçılarla məhz uzun müddətli dövr üçün qaz alqı satqısına dair müqavilələrin imzalanmasında Azərbaycanla İtaliyanın bu əlaqələrinin, yəni əvvəllər mövcud olmuş əlaqələrin, indiki əlaqələrin müsbət dinamikası öz rolunu oynamış olacaq. Çünki hər iki ölkə artıq uzun müddətdir ki, bir-birlərinə bələddirlər və qarşılıqlı inam nümayiş etdirirlər. İstisnasız Azərbaycanın qaz ehtiyatları Avropa üçün yeni imkanlar kimi qəbul olunur. Bu imkanın reallığa çevrilməzsə, qazın Avropaya nəqli marşrutlarının düzgün seçilməzsə, zərurətini yaradır.